Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının kiçik giziri, Vətən müharibəsinin şəhidi Xudayar Yusifzadənin ana-babası dünyasını dəyişib. Bu barədə bizim mediyaya şəhid anası Maya Quliyeva məlumat verib. Onun sözlərinə görə Şümşət Qurbanovun nəşi hazırda Bakıdan Bərdəyə şəhidin ana evinə aparılır. Qeyd edək ki, şəhid Xudayar 27 sentyabr 2020-ci il tarixində Azərbaycan ordusu tərəfindən Ermənistan işğalında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütün dövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsi zamanı əvvəlcə Füzulidə sərhəd məntəqəsində xidmət edib, daha sonra da Cəbrayılın və Zəngilanın azadlığı uğrunda gedən döyüşlərə qoşulub. Xudayar Yusifzadə oktyabrın 22-sində Zəngilan döyüşləri zamanı Ağbənd istiqamətində şəhid olub. Bərdə şəhərinin şəhidlər xiyabanında dəfn olunub. Xudayar Yusifzadə ölümündən 2 gün öncə Əliağa Vahidin Vətən Yaxşıdır şeirini cəbhə yoldaşları ilə ifa edib və bunu telefon vasitəsilə qeydə alıb. Həmin video qısa müddətdə sosial şəbəkələrdə və ictimaiyyətdə trendə çevrilib. Ölümündən sonra isə şəhidin məşhur ifası ölkə kənarında da geniş vüsət alıb.